Merhaba arkadaşlar, salam dostlar, kanalıma hoş gelmişsiniz bir daha. Mən Nihat. Bu günler gördüğünüz kimi deyirsiniz ki dostlar, o, bunu nətər eləmisiniz, bunu nətər eləmisiniz, bunu nətər eləmisiniz, nətər, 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 yetər. Dostlar, bu fake trollu mən özüm eləməmişəm. Zarafat eləməyi özüm eləmişəm. Bir uygulama vasitəsilə əvvəlcə Play Marketə giririk. Baxın, Floating Apps yazırıq. Floating Apps. Bunu yükləyirik. Sonra giririk Google-a. Google-yə. Məsələn, mən trollun şəklini çəkmək istəyirəm. Girirəm, buradan bir şəklini seçirəm. Məsəl üçün, istədiyim şəkil. Bunu seçdim. Məsələn, bunu seçdim. Sonra seçdim. Açıram bu Floating Apps-i buradan. Girib siz açasınız, yəni. Karpranka təzədən qayıdıram. Onu çəkmək üçün, məsələn, bir dənə belə bir şey elədim. Uyğun yer axtarıram onun üçün. Məsələn, bura. Sonra gəlirəm, burada kilit var buna. Buna basıram, ekran tərpənməsin yerində. Biraz yaxınlaşdıraq. Gəldik bura. Baxın, kaydedici ilə çevir. Ortasında var resim görüntü. Baxın, ora girdim. Məsələn, bunu seçdim. Gözləyin. Bəli. Məsəl üçün, bunu seçdim. Troll fake-i. Girdim buradan, şəffaf elədim bunu, görünməz. Baxın, gəldik bunun üstünə. Bir şey var ki, o əlinizlə eləyəmirsinizsə belə ancaq. Onu eləyənlər eləyə bilirdi. Gəldim bunu belə-belə çizdim. Çizəndən sonra da istədiyin şeyi elə əlavələr artır. Məsələn, mən özümdən qırmızı gözləri artırmışam. Bir də ki, tacı artırmışam. Yəni, belə özünüzdən əlavələr də elə bilərsiniz. Dostlar, bu videoda iki şey göstərmək istəyirəm sizə. Tək oyuncuya girib bir dənə gizli yer adı da deyəcəm sizə. Bəli, gizli yer adı deyəcəm bir dənə də. Bu arada kanala abunə olub like atmağı unutmayın. Sizin dəstəklərin sayəsində ucalırıq. Niyə? Bəli dostlar, sənə qoşmayaq, hani başımıza düşməsin. Nömrə niyə? Nömrəmiz çox zor deyəsən. Baxın dostlar, sürdük. Power'ı yanıraq, sonra zaman söyməsin bizi. Dostlar, YouTube'da görmüşəm bunu, daha doğrusu gizli yer olmalıdır. Baxın, bura gəlir. Bura doğru gedir. Göstər, görməyənlər üçün əgər olursa göstərirəm. Bəli dostlar, yalan. Gördüyünüz kimi təmiz yalan. Yəni, inanmayın onlara. Sizə bir dənə şey göstərə bilərəm. Burada gizli yer. Gizli daha doğrusu deyil. Əslində, yol qırağından keçəndə fikir vermək olar buradan. Baxın, buradan gəldik. Uy! Gördüyünüz kimi dostlar, orada gəldik belə. Binanın üstünə çıxırıq. Buradan nə düşürsən aşağıda. Mən məsələn düşdüm aşağı. Əslində, dostlar, əslində deyirəm, belə videolar istəyirsinizsə, məsələn, gerçək yalan, indi biz onun doğru olduğunu, yalan olduğunu şey elədik, göstərdik, yalan imiş. Videoların davamı gəlməsini istəyirsinizsə, kanala abunə olub like atmağı unutmayın. Gerçək yalan videosunun gəlməsini istəyirsinizsə, yenə kanala abunə olub like atmağı unutmayın. Bye bye.